Sağ olun ki o qonaqlardan siz gəldiniz, məni cahil hiss elətdirdiniz. Uğur qazanmış idmançılarla görüşlərini təmin etmək olar. İdmana bugünkü gün ölkədə bir ixtisas kimi baxırıq. Şagirdlər arasında son zamanlar çox yayılmış fiziki deformasiya, eləcə də ki, stres hallarının çoxalması. Görəsən bununla məktəbdə çox da ciddiyə alınmayan fiziki tərbiyə dərsləri arasında bir əlaqə varmı? Mən Əminət Tiqanayeva və Edu Aspektin bugünkü epizodunda biz Pərvin bəy Mehdiyevlə bu mövzunu müzakirə edirik. Pərvin bəy, xoş gəlmisiniz. Xoş gördük Əmrət xanım. Necəsiz? Sağ olun, siz necəsiz? Yaxşı olasınız. Bugün biz idmandan danışırıq. Fiziki tərbiyədən danışırıq və ya da bədən tərbiyəsindən danışırıq. Məncə bu terminləri biz çox qarışdırırıq biz. Amma istəyərdim ki, özünüzü bizim auditoriya üçün təqdim eləyəsiniz əvvəlcə. Mən Mehdiyev Pərvin Əlioğlu. Uzun müddət idman sahəsində işləmişəm. Azərbaycan Respublikasının əməkdar məşqçisiyəm. Dövlət qulluğunun kiçik müşaviri olmuşam. Hal-hazırda digər sahədə işləyirik. İdman sahəsi üzrə nə suallar, nə maraqlı mövzular varsa, o mövzular üzrə müzakirələr apara bilərik. Pərvin bəy, sizlə biz bir dəfə görüşmüşük. Və siz idmanı o qədər fərqli aspektdən öyrənmisiniz ki, mən belə təəccüblənmişdim. İstəyirəm ki, idmanı hansı tərəflərdən öyrənmisiniz, onu bir dənə deyərsiniz. Sadəcə gedib idman akademiyasına harda soxmamısınız. Yəqin ki, yanılmıramsa bunun hüququnu və s. bu mövzular da var idi. Nələr var idi orada? Bədən tərbiyəsinin bakalavr pilləsini bitirmişəm. Daha sonra magistr pilləsində idman fiziologiyasının, yəni bunun həkimlik aspektlərini öyrənmişik. Daha sonra bunun siyasi motivləri və yaxud dünyada bu iyerarxik sistemlər necə qurulursa, onunla bağlı bir maraq kəsb etdi və Azərbaycan Respublikasının Prezident Yanı İdarəçi Akademiyasında politologiya ixtisası üzrə təhsil aldıq. Çünki siyasi təhsil olmalı idi ki, idmanın siyasi tələbləri haqqında bir analiz etmək, bu tədqiqat aparan metodlarına yiyələnə bilək. Yəni təhsilimizi bununla da saxlamadıq. Strateji planlama, NATO'nun strateji planlama üzrə akademik kursları Azərbaycan təşkil olunmuşdu. Ondan həmin kursları da getdik, gələndik. Bugünkü gün idmanın həm geopolitik, siyasi, eyni zamanda strateji hüquqi tərəflərinin strateji planlama üzrə tətbiqi ilə bağlı müəyyən biliklərə sahib olmuşuq. İstər tibb sahəsi olsun, istər tədbirlərin menecment sahəsi olsun. Bu sahələr üzrə yetəri qədər biliklərə malik. İngiliscə deyir, I am impressed. Yəni çox təsirləndim. Yəni çox da belə maraqlı gəldi ki, bu qədər fərqliymiş. Çünki bu mövzuya belə məktəb vaxtından beynimizə yediriblər ki, çox da ciddi yanaşmırıq. Təəssüflər olsun ki, bir çox hallarda. Bir də bir neçə maraqlı layihəniz var. Layihələrdən bəziləri haqqında istərdim məlumat verəsiniz. Regionlarda deyəsən keçirirsiniz, deyəsən öz klubunuzda var, əgər siz bilirəmsə. İdmanın ictimai fəaliyyətlə məşğul olmuşuq. Zamanında Azərbaycan İdman Könüllüləri İctimai Birliyi təsis olunmuşdu. Eyni zamanda bir neçə idman federasiyasında da müxtəlif vəzifələr, postlar daşımışdıq. Ən böyük layihələrimizdən biri məktəblər arasında keçirilən idman olimpiyadaları idi, idman yarışları. O yarışların qalibləri bildiyiniz kimi müxtəlif idman növlərinin beynəlxalq qurumları olduğu kimi beynəlxalq məktəb idmanları federasiyası da var. Hər ölkə üzrə qalib gələn məktəblərin həm dünya çempionatları təşkil olunur, eyni zamanda belə deyək, böyük idmanlarda olimpiya statusunda daşıdığı kimi universitetlərdə universiada statusu daşıyır. Məktəblərdə də bu yarışlar gimnaziyada statusunda gedilir və 2 ildən bir məktəblərin olimpiyadası, gimnaziyadası adı altında bu yarışlar təşkil olunur. Azərbaycan dövləti də bu yarışlarda iştirak edir. Müxtəlif idman növləri üzrə 15 yaşa qədər gimnaziyadada, səhv etmirəmsə, 200-ə yaxın bizim idmançımız həmin yarışlarda iştirak etmişdir. Hal-hazırda da dövlətin bu sahə üzrə qayğısı var. İstər Gənclər İdman Nazirliyi tərəfindən, istər Təhsil Nazirliyi tərəfindən müxtəlif layihələr keçirilir. Bu layihələrin qalibləri beynəlxalq yarışlarda ölkəmizi uğurla təmsil edilir. İdman nəticələrimiz məncə kifayət qədər, yəni eşitdiyim qədərlə kifayət qədər, gördüyüm qədərlə kifayət qədər yaxşıdır. Mövzumuza bu sualla başlamaq istəyirəm. Nədir idman? Ay Pərvin bəy, bu idman nədir? Fiziki tərbiyə nədir? Bədən tərbiyəsi nədir? Mənə əgər ki, hamımız fikirləşirik ki, biz bunu bilirik, ağlımda götürəndə mənə ki, hər şey idmandır, bütün hərəkət idmandır. İstəyirəm ki, bu fərqləri bizim üçün izah edəsiniz. Son zamanlar düşüncələrdə idman anlayışı gələndə elə fikirləşirik ki, hər şey idmandır. Ancaq ki, idmanın içində olan o fənlər ki var, bu idman fənləri gedir. İdman özü isə
qəbul olunmuş müəyyən şərtlərdir. Yəni o şərtlər deyildiyi zaman idman növlərinin qoyduğu şərtlərdir. Qarşılıqlı mübarizə prosesində qalib gələn şəxslərdən 1, 2, 3-cü yer formalaşırsa, yəni yarış prosesi həmin öz həllini tapırsa və oradan qaliblər müəyyənləşirsə, bu prosesin özü idmandır. Buna idman deyilir. Yəni biz bugünkü idman anlayışını hər bir şeydə tətbiq edirik. Biz uşağımız idmana gedir, idmana getmir. Bizim uşağımız idman növü ilə məşğuldur. Tam judo idman növü ilə, judo fənni ilə, onu fən də deyə bilərik. Bu özünü bədən tərbiyəsi idman qanunvericiliyinin bəzi normativ hüquq əsaslarında da özünü təsbit olunub. Yəni bu idman növləri dediklərimiz idman fənni olaraq həm onların ölkə üzrə akkreditasiya qaydaları var, o qaydalara uyğun idman təşkilatlarının qeydiyyat prosesi var və beləliklə idman iyerarxik strukturu ölkə daxilində tənzimlənir. Bədən tərbiyəsi nədir? Bədən tərbiyəsi anlayışı bizə 60-cı illərdə duxovное fiziki развитие, duxovное fiziki воспитание anlayışlar ki var idi. O anlayışlarda o duxovный söz ki çıxdı. Воспитание tela, yəni bədən tərbiyəsi anlayışı kimi qaldı və biz onu fiziki mədəniyyət ümumi olaraq bu dünyada fiziki mədəniyyət olaraq anlayışı. Çünki mədəniyyət anlayışı özü becərmək deməkdir. Və yaxud nəyisə becərilir və son nöqtəsi varsa, yəni o həmin o mentalitet, məsələn Azərbaycan xalqının mentaliteti deyirik. Bu mentalitet necə formalaşır? Və yaxud da ki, Azərbaycan mədəniyyəti deyirik. O necə formalaşır? Ölkədə olan müxtəlif proseslərin, məsələn, dini cəryanların, siyasi proseslərin, ətraf mühitin bir-biri ilə uzlaşmasından bu formalaşır. Yəni mədəniyyətimiz formalaşır. Ona görə özümüzə aydın spesifik mədəniyyət bu anlayışla baxırıq. Fiziki mədəniyyət də həmin o mədəniyyətin bir parçasıdır. Yəni becərmək, son hal nədirsə fiziki görkəm. Məsələn, qadınlarda deyilir 90-60-90. Bu fəzavi bir rəqəmdir də. Yəni hər qadın 90-60-90 deyil. Ancaq idmanın da özünün fiziki normativləri var. Ona görə dünyada fiziki mədəniyyət olaraq bu formalaşdırılıb. Necə ki, əxlaq mədəniyyəti var, siyasi mədəniyyəti var, diplomatiya mədəniyyəti var, təhsil mədəniyyəti var. Eləcə də fiziki mədəniyyət özünün çərçivələrini müəyyənləşdirib və bu çərçivələrə uyğun olaraq da formalaşıb. Fiziki mədəniyyət bədən tərbiyəsi ilə eyni statusdur. Ancaq ki, bədən tərbiyəsi anlayışı çox təəssüflər olsun ki, öz ləvği dövrünü çatmayıb. Yəni elə fiziki mədəniyyət bazarda, cəmiyyətdə o qədər tətbiq olunmur. Onda mən səhər-səhər durub idman eləyirəmsə, idman deyəcəm burada yenə, ya da yoga eləyirəmsə, mən fiziki hərəkətlər eləyirəm burada. İdmanla məşğul deyiləm onda. İdman bayaq da vurğuladığım kimi, yəni idman yarış rəqabət prosesində, yəni rəqabət prosesində qaliblər müəyyənləşən prosesə, yəni 1, 2, 3-cü yerdə müəyyənləşirsə, bu idman olaraq anlayışılır. Yəni fiziki tərbiyə ilə məşğulam səhər-səhər. Bəli, fiziki tərbiyə ilə, fiziki hərəkətlər bloku ilə və yaxud da ki, hər hansı bir idman növünün, idman fənninin fiziki hərəkətlər bloku ilə məşğul olursunuz. Aydındır. Biraz daha daraldacağam belə mövzunu. İstəyirəm ki, indi baxaq bizim məktəblər. Çünki məktəbdəki fiziki tərbiyə necə təşkil olunur, necə keçir? Bununla bağlı olacaq sualım. Çünki biz məktəb dövrümüzdə mənə elə gəlir ki, hələ də həqiqiliyini saxlayıb fiziki tərbiyə dərslərinə ya qaçmaq üçün istifadə edirdik, ya evə gedək, ya hazırlığa gedək. Çox ciddiyə almırdıq. Nə də bizə çox ciddi şeymiş kimi təqdim olunmurdu. Niyəsə? Bu sistem olaraq da bizə vermirdi ki, çox ciddi almırdılar. Ya da evdən çox ciddi bir fən kimi bu bizə təlqin olunmurdu. İndi istəyirəm ki, necə təşkil olunur və sonra da necə təşkil olunmalıdır əslində, ondan danışaq. Çox yaxşı vurğuladınız. Məktəblərdə fiziki tərbiyə necə ki, ruhumuzun qidası təhsillə, elmlə bağlıdırsa, cismimizin qidası da bədən tərbiyəsi, fiziki tərbiyə ilə bağlıdır. Yəni bədənimiz sağlam olmadığı halda öyrəndiyimiz elm bizə niyə lazımdır? Ona görə cismimizin son dövrlər ki, bu dünyada olan qlobal proseslər, müəyyən faktorlar, xəstəliklərin tüğyan elədiyi bir dövrdə əlbəttə ki, cismimizin qayğısına qalmalıyıq. Yəni bu ilə də bağlı müəyyən qabaqlayıcı tədbirlər görməliyik, qidalanmamıza baxmalıyıq. Çünki belə deyək də, idman bugünkü gün industrial platformadan çıxıb. Yəni bugünkü gün idman səhiyyəsi var, idman qidalanması var, idman istehsalatı var, idmanın təşkilatlanmaya, yumuşaq güc kimi tətbiqi və digər proseslərdə istifadəsi var. Hətta sülh məramlı diplomatiyada da idmandan istifadə olunur. Bəzən kiçik xalqlar özlərini daha böyük dövlətlər arasında təmsil etməkdən ötürü idman vasitəsilə o bayrağın yüksəldilməsi, milli ruhun
aşılanması. Bu kimi faktorlardan istifadə olunur. Əlbəttə ki, məktəblərdə fiziki tərbiyənin tədrisinə önəm verilməlidir. O da ailələrdən çox şey asılıdır. Uşaqların hansı yöndə idmana cəlb olunmalıdır, seleksiya işləri nə cür aparılmalıdır. Düzdür, dövlətin üzərinə düşən müəyyən qayğılar da var. Məsələn, sizin övladınız idmanla məşğul olmaq istəyir. Hansı idman növlərində uğur qazanma ehtimalı var və yaxud bunun psixoloji durumu hansı idmana maral cəlb edirsə, uyğundursa, o ilə də bağlı bu seleksiya proseslərində iştirak olunmalıdır. Dövlətin uşaq gəncə idman məktəbləri var. Uşaq gəncə idman məktəbləri eyni zamanda orta təhsil müddətində olan uşaqların cəlbi ilə məşğuldurlar. Çünki bu uşaq gəncə idman məktəbləri və eyni zamanda yaradıcılıq mərkəzləri və məktəbləri Mədəniyyət Nazirliyində olanlar. Bunlar bizə Sovet dövründən qalan miraslardır. Sovet dövründən qalan bu mirasın əlbəttə ki, üstün tərəfləri də var. Kapitalist dövlətlərinə uyğunlaşmayan tərəfləri də var. Üstün tərəfləri odur ki, hamı üçün şərait var. Yəni, hər kəs idman növündən istifadə edə bilər, tədris ala bilər. Uyğunlaşmayan cəhəti bu iki modelin bir-biri ilə uzlaşmamasıdır. Ya bunun vəhdət bir modeli olmalıdır. Çünki Qərbdə hər bir məktəbin özünün idman klubu var. Hə, doğrudur. Yəni, hər bir məktəb idman klubu var, məktəblər arası keçirilən yarışlar var, müsabiqələr var. Bu kütləvilik tərəfini cəmləyir. Kütləvilik tərəfindən seleksiya işləri aparılır. Seleksiya işlərindən peşəkar idmana seçimlər gedir. Bu bir rabitədir, bir xəttdir. Məsələn, bizim hər il ortalama 110 min, 120 min arası orta məktəb tədris müddətini bitirən şagirdlərimiz var. İndi biz bunu hesablayaq. Ən çox aktiviti, yəni proses başlayır 5-ci sinifdən düz 9-cu sinifə qədər olan dövrdür. Onu bir 5 ilini 110 mindən vursaq, ölkəmizin bir 600 min xammal ehtiyatı var. Yəni bundan biz peşəkar idmançı hazırlaya bilərik. Bundan biz müəyyən mütəxəssislər idman sahəsində hazırlaya bilərik, falan eləyə bilərik. Mütəxəssislər baxımından öz idman növündə aktivliyi, yəni sevgisini artıra bilərik. Biz bu prosesdə eyni zamanda biz 32 olimpiya idman növü üzrə medalçı hazırlamalıyıq. Yəni peşəkar idmançı hazırlamalıyıq. Bu dövrü əhatə edən bizim bir strateji planlamamız olmalıdır. Təhsilin prosesə baxışı nədir? Təhsil deyir ki, kütləvilik olsun. Hamı sağlam yaşasın, falan eləsin. Bu peşəkar tərəfinə digər qurum baxsın. Gəncə İdman Nazirliyi baxsın. Uşaq Gəncə İdman məktəblərinin əksəriyyəti Təhsil Nazirliyinin balansında formalaşıb. Demək, yük Gəncə İdman Nazirliyinə peşəkar klublar üzərinə, bir də federasiyalar üzərinə düşür. Federasiyalar onu nə cür tənzimləməlidir? İyarxik mövqe necə olmalıdır? Hər kəsin üzərinə düşən funksionallıq nə cür olmalıdır? Biraz onun üzərində yenilik prosesi olsa, məsələn, hansı model üzərində tətbiqat aparaq? Məsələn, bizim ölkəmizin qanunvericilik sistemi SNG modelinə uyğundur. Tam Roman-German sisteminə uyğundur. O sistem üzərindən hansı modellərin tətbiqi ölkəmizdə idman daha çox təbliğatını apara bilər? Onun üzərindən fikirləşilməlidir. Məsələn, Gürcüstan bugünkü gün həm Sovet modelini saxlayıb, eyni zamanda kapitalizmin klub sistemini tətbiq edir. Ortaq bir xətt tutub. Və Gürcüstanın bugünkü gün idmanda uğurları SNG dövlətlərində bir nümunə olaraq göstərmək olur. Azərbaycanın reallığı müqayisəli, yəni Ermənistanla və yaxud digər bir Türkmənistanla aparıla bilməzdir. Həm əhali baxımından, həm uyğunluq baxımından, həm Gürcüstan, həm Belarusiyanın idman modellərinin inteqrasiyası daha məqsəd uyğun olur. Çünki Rusiyanın özü bildiyiniz kimi də əhalisi də böyüdür, ərazi böyüdür, onlar da tamam başqa sistemdədir. Yəni Azərbaycan öz məktəblərində bu təbliğat proseslərinin sistematikasını salmalıdır. Plus çox təəssüflər olsun ki, bugünkü gün ölkədə bədən tərbiyəsi idman strategiyası tam formalaşmayıb. Yəni onunla bağlı düzdür, Cənab Prezident tərəfindən gələcəyə baxış konsepsiyası var. 2030-cu ilə qədər konsepsiya təsdiqlənib. O təsdiqlənən konsepsiyanın alt layihəsində hər qurumun özünün strategiyası formalaşır. Məsələn, Milli Bankın öz strategiyası var, İqtisadiyyat Nazirliyinin strategiyası var. İdman sahəsinin strategiyası ilə tam formalaşmayıb. O strategiya formalaşandan sonra o strategiyanı həyata keçirməkdən ötürü o strateji planlama qurulmalıdır. Strateji planlama nə formada olmalıdır? Birinci, ətraf mühit təhlil olmalıdır, PESTL sistemi ilə. Bildiyiniz kimi, bu planlamada 2 dənə modeldən istifadə olunur. Bir SWOT təhlilindəndir, bir PESTL-dandır. PESTL-la təhlil, ətraf mühit qiymətlərindən sonra zəif, güclü, təhdid və imkanlarımız dəyərləndirilməlidir. Onlardan sonra bizim qəbul olunan strategiyanı hansı formada biz illər üzrə tətbiq etməliyik və nələr nəticələr olacaq, o prosesi tənzimləməliyik.
Çünki strateji planlama çox böyük bir sahədir və onun üzərindən gedilməlidir. İndi bir anda bir misal çəkim. Təsəvvür edin, yol çəkilir, asfalt çəkilir. Azəravtayol bu il konsepsiyasına salıb ki, mən bu asfaltı çəkməliyəm. Əslində bu yolun çəkilməsi eyni zamanda digər aidiyyatı qurumlarına, tam kanalizasiya xəttidir, işıq xətləridir və digər o qaz xətləri də həmin ərazidən keçirsə, onlar müştərək formalaşdırılmalıdır. Siz təsəvvür edin, qaz da xəttini tənzimləmək istəyir, düzəltmək istəyir. Yoldakı bu illəri plana düşüb, yəni asfaltlanmalıdır. Qaz deyir ki, mən bu illəri məndə büdcə ayrılmayıb, növbəti il üçün ayrılıb dalında və yaxud işıq həmin şey deyir. Bu əslində strateji planlama müvafiq qurumlarla ortaq hazırlanır. Həmin il üçün ayrılan vəsait həmin o prosesin həllinə yönəlməlidir. İdman klublarında ya uşaq gənc idman məktəblərini genişləndirilməlidir. Onların dərnəkləri bugünkü məktəblərdə necə tənzimlənir, ya həmin formatda gedilməlidir və yaxud da ki, bunları uşaq gənc idman məktəblərini klub sisteminə inteqrasiyası olmalıdır. İdman məcburi xarakteri daşımır. Yəni təhsil bizdə məcburi xarakter olduğu halda idman könüllü xüsusiyyətdir. Yəni sən könüllü olaraq idmana gedə bilərsən, məşğul ola bilərsən. Yəni o daim məcburiyyət xarakterlidir. Uşaq gənclər idman məktəbləri ibtidai hazırlıqdan başlayır. Təkmilləşdirmə qrupları var və yekunda idman ustalığı qrupudur. İdman ustalığı adətən 16 və plus yuxarı qruplara gedir. O sistemin özündə də biraz boşluq var. Adətən təkmilləşdirmə 3 və 4-ə çatanda bu qruplar ləğv olur, yenidən ibtidaidən başlanılır, yəni yenidən uşaq qəbulu başlayır. Ya idman ustalığı qrupları inteqrasiya olmalıdır ali təhsil universitetlərinə. O ali təhsil universitetləri ilə orta məktəblərin o sistemində də boşluq yaranıb. Biz qərbdən nə götürdük? Qərbdən götürdük klub sistemi tətbiqinə başladıq. Birinci tətbiq olunan istiqamət nə idi? Universitetlər. Universitetlərdə idman klubları təsis olundu, bədən tərbiyə idman kafedraları ləğv edildi. Əvvəl bədən tərbiyə idman kafedraları məcburi xarakter idi. Yəni sən məktəbdə, universitetdə oxuyursansa, idmana da məcburi getməli idin. Qiymətləndirmə var idi, məqbulluğun zaşıdı var idi. Bu proses ləğv olundu, indi idman da könüllü xarakterə alıb. Ona görə infrastrukturu bəzi universitetlərdə yaxşı olmadığı üçün tələbələrin idmana axını prosesində də biraz ləngimələr var. Yəni tətbiq edə bilmirlər ki, uşaqlar necə gəlsinlər, nə ilə məşğul olsunlar, uşaqların marağı var və yaxud yoxdur. O sevgi orta məktəb dövründən başlamalıdır ki, universitetdə davam eləsin. Ya bunu, məsələn, qərbdəki kimi müəyyən güzəşt sistemi olmalıdır. Universitetdə alan tələbə tutalım. Universiyada da, universitet yarışlarında nəticə verirsə, kütləvi yarışlarda müəyyən liqotları olsun, güzəştləri olsun, kreditləri ilə bağlı falanları. Bəlkə də bu aktivite prosesi orada tənzimlənə bilər. Yaxşı, biz indi universitetdə qərbin modelini tətbiq ediriksə, demək orta məktəbə də bu proses tətbiq olunmalıdır. Bu tətbiqatı necə eləyək? Tamam, orta məktəbə biz bunu tətbiq edək və yaxud etməyək. Yox, etməyəcəksə, ya ortaq uzlaşma tapmalıyıq. Universitetdə həmin o zəncirin bir ömür boyu təhsil anlayışı konseptində. Yəni bu özü yolunu tapmalıdır da. Biz məktəbdə başlayırıqsa, bu universitetdə bu zəncir yekunlaşmalıdır. İndi məktəbin özündə təhsilin baxışı biz istəyirik ki, kütləvli olsun, hamı sağlam olsun. Dövlətimizin baxışı bizə nəticə verən idmançılar olsun. Bəs necə olmalıdır? Bu müştərək olmalıdır. Bu prosesin içində həm İdman Nazirliyi, həm Təhsil Nazirliyi, həm Milli Olimpiya Komitəsi, həm də aidiyyatı federasiyalar ortaq işlər görməlidir. Çox sevindirici bir haldır ki, bu yaxınlarda ayın 26-sı sabah yekunlaşır. İlk dəfə olaraq Respublika İdman Olimpiyadası keçirilir. Əvvəl bu həmin uşaq gənc idman məktəbləri arasında keçirilir. Əvvəl bu məktəblərin Spartakiyadası adı altında gedirdi. Çünki Sovetdə buna Spartakiyada deyirdilər. Spartakiyada. Bu Spartakiyada indi İdman Olimpiyadası anlayışı ilə dəyişiblər. Əslində o İdman Olimpiya anlayışı da beynəlxalq söykənirdi. Beynəlxalq Olimpiya Komitəsinin belə deyək, franşizası əsasındadır. Gərək o icazə verirsə olmalı və yaxud da olmursa. Gimnaziyada olsa daha gözəl olardı, məktəblər gimnaziyada. Çünki beynəlxalq təşəbbüsdə gimnaziyada adı altında gedir. İndi Olimpiyada da lap gözəl. İndi bu uşaqlara nə verəcək? Birinci sosiallaşmadır. Bütün o ölkənin digər regionlarında olan uşaqlar gəlirlər, bir arada qalırlar, atletlər kəndində yerləşdiriliblər. Bunlar sosiallaşırlar. Növbəti mərhələdə nə olacaq? Düşünürəm ki, növbəti illərdə bunun hüquqi standartları tənzimlənəcək. Məsələn, uşaqların, qalib gələn uşaqların və yaxud nəticə gələn uşaqların
Bədən Tərbiyə İdman Akademiyası, necə ki, fənn olimpiadaların qalibləri imtahandan kənar daxil olurlar. Həmin formatda tətbiq etsələr daha gözəl olar. Bu təhsildə proseslərə həm hüquqi aspektlərdə, eyni zamanda tətbiq etmə mexanizmlərində normal mexanizm var. Sadəcə biraz daha çox təkmilləşməlidir. Təkmilləşmənin modeli götürülməlidir. Biz Türk dövlətlərinin inteqrasiya modeli üzərindən geçsək, bizə yaxın ən gözəl model Türkiyənin tətbiq etdiyi modeldir. Yox, biz daha böyük bir baxışla gediriksə, qərb inteqrasiyası ilə gediriksə, onda məktəblərin klub sistemini formalaşdırmalıyıq. Məktəbdə auditoriya uyğun, yəni nə qədər tələbə alır falan eləyir. Orada hansı münasib idman növləri təbliğ oluna bilər, onun üzərindən klublar formalaşdırıb, bunların liqalarını formalaşdırmalıyıq. Çünki məktəblinin istəyi nədir? Məktəbli fikirləşir ki, məktəb birincisi oldum, rayon birincisi oldum, regional, yəni zona üzrə birinci oldum, respublikaya gəldim, respublikada medal diplom verdilər və bunun sonrası bu aktivlik, məsələn, bunun sonrası beynəlxalq yarışlardır. Ona görə düşünürəm ki, məktəblilərin beynəlxalq arenalara çıxışı tənzimlənməlidir. O beynəlxalq yarışlarda bunların iştirakı tənzimlənərsə, fiziki tərbiyə müəllimlərinin də marağı artacaq. Təsəvvür edin, pandemiya dövründən əvvəl bu məktəblərin ilk respublika məktəblərin idman çempionatı keçirildi, 4 idman növü üzrə. 240 minə yaxın məktəbli şagird iştirak elədi. Qalib gələn məktəb komandası 269 nömrəli məktəb tutalım basketboldan çempion oldu. 269 getdi məktəblərin dünya çempionatına Yunanıstan Krit şəhərinə. Eyni zamanda öz fiziki tərbiyə müəllimi də onlarla bir yerdə. Digər idman növünə qalib gələnlər Macaristanda təşkil olunan məktəblərin döyüş oyunlarında getdi, iştirak elədi. Nəticə verən uşaqlarla birlikdə öz fiziki tərbiyə müəllimləri də getdi. Həmin o uşaqlara idman ustası və əməkdar məşqçi adlarının verilməsi, fəxri adlarının verilməsinin bal vəsadət qaldırıldı və o təmin olundu. Bu stimullaşdırıcı xarakterlər idi. Hal-hazırda o prosesi saxlayıblar. İndi tətbiq olunmur. İndi düşünürəm ki, daha inteqrasiyalı bir model üzərində fikirləşirlər. Nəsə bir maraqlı bir şey çıxararlar. Ümid edirik ki, yaxşı olacaq. Ümumiyyətlə mənə elə gəlir ki, həm təhsil sistemində, həm başqa hər hansı bir sahədə bilmirəm, səhiyyədə elə yox. İndi idmandan siz danışdınız. Sistemlik sanki pozdur. Elə bil ki, bir zəncirin bütöv halqası kimi düşünsək, sanki bu zəncirin müəyyən hissələri çox yaxşı təşkil olunub. Amma onlar arasında əlaqəli təmin olunmadığına görə toplam bir dənə yaxşı bir nəticə ortaya çıxara bilmirik. Bu bizim öz təhsil sistemimiz üçün də mənə elə gəlir ki, keçərlidir. Bəzən də elə sanki bəzi hissələrdə biz daha tənbəl davranırıq, elə sizin dediklərinizdən çıxararaq. Hansı ölkədə yaxşı model görürük, o bizdə məşhur bir ifadə var, hazıra nazir olmaq. Oradan belə yaxşısını, qaymağını götürüb istəyirik ki, bizdə tətbiq eləyək. Halbuki elə sizin dediyiniz kimi bizim yerli ehtiyaclarımız biraz fərqli olur ki, bizim öz ehtiyaclarımız, siz dediyiniz kimi mentallığımız və s. və ilaxır tamamilə fərqlidir. Buna uyğunlaşma biraz olsa daha yaxşı olar mənə elə gəlir. Pərvin bəy, İdmanla danışdıq, onun təşkil olunmasından danışdıq. Gördük ki, müəyyən boşluqlar var, müəyyən qədər işlər də görülür. Əslində təqdir olunan işlər də olub, təqdirə layiq işlər də olub. Amma üzərində işləməlidə bir çox məqamlar var. Bunu da boynumuza alaq bir tərəfdən. İndi xüsusi diqqəti vermək istəyirəm bu akademik nailiyyət və idman. İdman deməyim, fiziki aktivlik arasında bir əlaqədən. Ümumiyyətlə belə çox oxuyuruq və görürük ki, illərlə bu sübut olunub əslində deyirlər ki, sağlam bədənə sağlam ruh olar. Əslində beynimizin yaxşı işləməsini istəyiriksə, bədənimiz də davamlı olaraq aktiv olmalıdır və s. Bununla bağlı istəyirəm müəyyən bizi izləyən valideynlər üçün xüsusilə bir danışaq görək bu akademik aktivliyi və onların mental sağlamlığı, fiziki sağlamlığı arasında müəyyən əlaqədən danışaq sizdən. Hansı əlaqə var? Ümumiyyətlə əlaqə varmı? Bəlkə mən özümdən deyirəm. Əlbəttə əlaqə var. Fiziki tərbiyə aktivliyi ilə bağlı müxtəlif beynəlxalq layihələr var, Bioactivity var və digər sosial layihələr var. O uşaqların seleksiyasına dəstək olurlar. Bəzən idman mütəxəssisləri özləri də, Gəncə İdman Nazirliyinin belə bir layihəsi var idi, o sağlam həyat tərzi ilə bağlı. Regionlarda gedib uşaqların fiziki normativlərini yoxlayırdılar. O normativlər əsasında uşaqlar hansı idman növünə daha uyğundur, o yöndə istiqamətlər verirlər. Bəzən valideynlərin də üzərinə böyük məsuliyyət düşür. Çünki hər hansı bir valideyn bir idman növündə məşğul olubsa, elə uşağını həmin yöndə yönəltmək istəyir. Tam güləşlə məşğul olubsa, deyir uşağın mütləq güləşə getməli falan eləməlidir.
Uşaqların özünə də seçim imkanları yaratmaq lazımdır. Eyni zamanda çox əfsuslar olsun ki, bu sağlamlıqla bağlı qidalanma proseslərində bugünkü gün tam o uşaqlar vitaminizasiyanı, eyni zamanda Aha. lazımi o qidalanmalarla təmin oluna bilmir. Məsələn, 10 il, 15 il bundan qabaq bir almadan aldığımız o D vitamini tutalım, daha çox idi. Dəmir, ferium daha çox idi. Bir gün almanı doğrayanda alma qalır həftələrlə heç qaralmır. Yəni o dəmir reaksiyaya getməlidir. Ona görə uşaqların o vitaminizasiyası vaxtı-vaxtında qidalanma prosesləri də eyni zamanda onların özlərində istəyi nəyidirsə, ona uyğunlaşdırmaq lazımdır. Əlbəttə ki, məsləhətim olar ki, uşaqlar ilkin olaraq gimnastika ilə məşğul olsunlar, üzgüçülük ilə məşğul olsunlar. Bədənin adaptiv imkanları genişlənsin. Oynaqların qırdaqlarında inkişaf imkanları genişlənsin. Kalsiumla qidalanmalarına fikir versinlər, uşaqların sümükləri möhkəm olsun. Eyni zamanda o fiziki hərəkətlər, gimnastikada olan hərəkətlər onların elastikliyini artırır. Və gələcəkdə hansısa bir idman növünə yönəldiyi zaman onların üstünlükləri yaranır. Çünki bəzi idman növləri güc xarakterlidir, bəziləri elastiklik və cəldliklə bağlı olan məsələlər var. Müəyyən idman növləri digər idman növlərini keçir üçün bir tramplindir. Məsələn, futbolu bəzən deyirlər ki, idmanın şahzadəsi deyirlər atletikada. Yəni, şahzadəsi atletikada. Bəli, eyni zamanda bu uşaqlar gimnastikada yetişdiyi zaman, gimnastikada adətən yaşları tez götürürlər də, 5-6 yaşdan uşaqları cəlb edirlər. Elə idman növləri var, o yaşla bağlı senzuralar var, biz onları riayət eləmirik. Aha, deyin onları bizə. Məsələn, güləş idman növləri adətən uşaqları tez qoyurlar. Bu, onların onurğa problemləri yaradır, onların hərəkət adaptivliyini məhdudlaşdırır, eyni zamanda travmaların yaranmasına şərait yaradır. Optimal onların, məsələn, uşaq gənclik idman məktəblərində bir yaş qəbul qaydaları var. 7-8-dən futboldursa, 6-dan 7-yə gimnastikadırsa, boks tutalım 10 yaşdan yuxarıdırsa, güləş 10 yaşdan yuxarıdırsa. Yəni bu normativlər ona görə tətbiq olunub ki, uşaqlar daha erkən dövrlərdə o travmaları almasınlar. O travmaları almamaqdan ötürü uşaqlar həmin o dövrdə üzgüçülük, atletikadır, gimnastikadır, yəni bədən ümumi inkişafı ilə məşğul olan idman növləri ilə məşğul olmalı daha məqsəd uyğun hesab olunur. Mənə ki, əksər insan da mənim kimidir. Yəni, inşallah ki, əksər insan mənim kimi deyil. Çünki biz idman düşünəndə yaş ağlımıza gəlmir çox vaxt. Deyir ki, mənim uşağım filan idmana getsin. İndən getsin, çox uzun illər məşğul olduqca daha da möhkəmlənsin. Mən düşünürəm ki, bu dedikləriniz bir çox valideyn üçün çox önəmli faktordur hal-hazırda qeyd elədikləriniz. Pərvin bəy, bizim belə təhsil sistemi üçün, təhsil sistemi deməyim, ölkə sistemi üçün uğurlu model hansı olardı? Bayaq vurguladığım kimi ölkəmizdə qanunun yazılma sistemi var da. Məsələn, bizdə cəmiyyətdə bir şey var. Kənd təsərrüfatında kim uğurludur, Hollandiyanın filan modeli daha yaxşıdır, gedib Hollandiyanın modelini gətiririk. Türkiyənin ordu sistemi yaxşıdır, gedib Türkiyənin ordu sistemini bu tətbiqinə çalışırıq. Və yaxud da Orta Asiyada, məsələn, Yaponiyanın texnoloji inkişafı ilə bağlı Singapurun modelidir, digər şeylərdir. Biz onların ən yaxşılarını gətirib burada tətbiq etmək istəyirik. Amma fikirləşmirik ki, o ona görə yaxşıdır ki, həmin ölkənin bütün ümumilikdə qanun sistemi həmin sahənin inkişafına yönəlib. Yəni digər sahələr o qədər inkişaf etmədiyi halda həmin sahə inteqrasiyasına, inkişafını töhfə verirlər. Biz gedib idmanın tətbiqini üçün ya Balkan yarımadasından, ya nə bilim Skandinav yarımadasından və yaxud da ki, Avropanın hansı bir modelini gətirib tətbiq etmək istəsək, məsələn, bir ara olimpik mus layihəsi var idi, gətirmiş tətbiq edirdi, filan edirlər. Və yaxud da ki, digər ölkələrin öndə gedən modellərini, onların bu qanunverici uyğunlaşma prosesi alınmayacaq. Çünki bizim ümumilikdə qanun sistemi SNQ-nin inkişaf modeli üzərində, yəni nümunəvi tipologilər üzərində formalaşıb. Bunun tətbiq olunması üçün biz eyni zamanda onların yaxşı tərəflərini götürüb, bu modelin, yəni hal-hazırda mövcud modelin müəyyən elementlərini əlavə edə bilərik ki, daha effektiv, keyfiyyətli olsun. Biz həmin şey, məsələn, Norveçin modelini gətirib tətbiq edəmərik. Onların Anglo-Saks ölkə sistemi, məsələn, Hollandiyanın, Fransanın Anglo-Saks sistemi onlara uyğundur. Yəni o modelin inkişafına uyğundur. O bura tətbiq olunduğu zaman error verəcək və ya strateji mexanizmləri olsun, strategiyası olsun,
planlaması olsun. Biz ilk olaraq gərək regionun mühitini dərk eləyək. Hansı sahələr uğurlu ola bilər, onları prioritetləşdirək. Məsələn, bizdə deyirlər ki, döyüş növləri daha çox uğurlu ola bilər. O bizim milli mentalitetə daha uyğundur. Canımızda var. Canımızda var. Ancaq mən onun əksini deyərdim. Bizdə komanda növləri də uğurlu ola bilər. Niyə uğurlu deyil? O sual yaranır. Çünki o sahə üzrə yaxşı mütəxəssislərimiz yoxdur. Həm də komanda işləməyə bacarmırıq Pərvin bəy biz. İşləməyi bacarırıq. Niyə bacarırıq? Mütəxəssislərimiz yetişsin. Qarabağ necə oldu? Milli mütəxəssisimiz komandanı bir reytinqə, bir səviyyəyə qədər gətirdi. Faiq müəllim neynədir? Voleybolda. Voleybolu komanda vidini inkişaf elətdirdi. Yəni demək istədiyim nədir? Bizə lazım olan yaxşı mütəxəssislərdir. Biz o mütəxəssisləri formalaşdırdıqdan sonra, peşəkar klublar formalaşandan sonra, onların altyapısı olan ali təhsil sferası ümumilikdə kütləviliyi ilə bağlı olan sferadır. Peşəkar klubların məktəb dönəmi üçün olan hissəsində formalaşandan sonra bu çətir olaraq, simmetriya olaraq, iyarxiya olaraq öz inkişafını tutacaqdır. Çox məntiqli gəldi. Doğru. Təşəkkür edirəm burada aydınlıq gətirdiyinizə görə. Pərvin bəy, bir məktəbin direktorusunuz. O məktəbdə uşaqların sırf idmandan söhbət getmir. Fiziki aktivliyini belə fiziki aktiv olsunlar deyə motivasiya vermək üçün nə edirsiniz? Zaten bütün məktəblərdə idman dərnəkləri fəaliyyəti var. Tədris müddətində fiziki tərbiyə dərsidir. Dərsdən kənar uşaq gənc idman məktəblərinin müxtəlif idman növləri üzrə dərnəkləri fəaliyyət göstərir. O dərnəklərdə müxtəlif idman növləri üzrə imkanlar yaradılıb. O uşaqların o idman növlərinə yönəlməsi üçün müəyyən təbliğat işləri görmək olar. Uğur qazanmış idmançılarla görüşlərini təmin etmək olar. Onların uğur hekayələri, həyatda qarşılarına çıxan belə deyək, bariyerlərin, yəni keçilməz sədlərin, onların nə cür aşdıqlarını, qalib necə gəldiklərini, psixoloji durumları haqqında, idman psixoloqlarına ehtiyacı var. Bugünkü gün idman o qədər sürətlə inkişaf edir ki, qanunvericiliyin özündə də müəyyən terminologiyalar əlavə olunmalıdır. İdman psixologiyası baxın. Bax, idman psixologiyası var. Bugünkü gün idman hüququ dünyada sürətlə inkişaf edir. Məsələn, bizim idman akademiyasında bəzi idman növü, məsələn, menecmentdən hazırlıq var, məşqçilik ixtisası var, adaptiv bədən tərbiyəsi var, fiziki hazırlıq var, sırf məşqçilik ilə bağlı ixtisaslaşmış sahələr var. İdman hüququ bugünkü gün boşdur. Bir məsələ var. Biz idmana bugünkü gün ölkədə bir ixtisas kimi baxırıq. Qərbdə isə buna peşə kimi baxılır. Bir tələbə 4 ilə aldığı bakalavr təhsili ilə dövlətin müəyyən təyin etdiyi qurumlarda məşqçi və yaxud digər fəaliyyət qura bilir. Qərbdə isə beynəlxalq təşkilatların təşkil etdiyi sertifikasiya ilə 6 aylıq, 3 aylıq həmin qərb ölkələrində müəyyən klublarda gedib həmin fəaliyyəti qura bilirlər. Biz buna ali təhsil kimi baxırıq, onlar isə peşə kimi baxırlar. Bu fərqlər, belə deyək də, bu fərqlərlə bağlı bir model işlənməlidir. Ali təhsildə qəbul olunan 4 il lisən təhsilinin aldığın diplomun beynəlxalq qurumların verdiyi o sertifikasiyanın hansı həddinə uyğunlaşmalıdır. Bax, o ilə bağlı düşünürəm ki, müəyyən işlər görülməlidir. Eyni zamanda bədən tərbiyəsi idman qanunvericiliyində, məsələn, idman həm sağlamlarla bağlıdır, eyni zamanda inklüziv şəxslərlə də bağlıdır. Yəni bu həm sağlam idmanı var, inklüziv sahəsi var. Beynəlxalq təşkilatlar, idman təşkilatları, Olimpiya hərəkatı ilə paralimpiya hərəkatı da var, bunun deaflimpiya hərəkatı da var, bunun speciallar var, autistlərlə, xəstələrlə bağlı hərəkatı var. Beynəlxalq təşkilatlar idman federasiyaları baxır. Bizdə isə idman federasiyaları sağlam idman tərəfi ilə baxırlar. O paralimpiya 50-lərlə bağlı olan hissəsinə Azərbaycan Paralimpiya Komitəsi məşğuldur. Paralimpiya Komitəsi düzdür, bu sağlam idman federasiyalarını işləyirlər, ancaq yük əsasən onların üzərində qalır. Ona görə bunların bir inteqrasiyası formalaşmalıdır. Məktəblərdə necə ki, inklüziv siniflər təsis olunub, yəni əlilliyi olan uşaqlar, o sağlam uşaqlardan kənarda qalmasın, bir-birinə inteqrasiya olunsun. Bu fəaliyyətlə də bağlı məşğul olurlar. İndi bunun bir çətirdə nə cür formalaşdıracaqlar, hansı iyarxik sistemlə gedəcəklər. O gərək qanunda öz əksini tapsın. Düşünürəm ki, bədən tərbiyəsi idman qanununun
yenilənməsi, update dövrü çatıb. Yəni müəyyən düzəlişlər, təkliflər, əlavələr formalaşdırılmalıdır. O ki qaldı uşaqların idmana aktivliyinin artırılması ilə bağlıdır. Düşünürəm ki, mövcud sistemdən kənara çıxa bilmərik. Biz təbliğat iş apara bilərik, olsun filan. Çünki idman məktəbdə də könüllü xarakter daşıyır, məcburi deyil. Məcburi fiziki tərbiyə dərsləridir. Ancaq ki, hansısa bir idman növünə spesifik məşğuliyyət, yəni bu könüllü xarakter daşıyır. Əgər könüllü olaraq onları ora cəlb etmək istəyiriksə, bu layihələrin yekununun bir dəyəri olmalıdır. Necə ki, müsabiqələrin, fən müsabiqələri olsun, tam riyaziyyat, fizika, kimya olimpiyadalarından, məsələn, yaradıcı sahə üzrə olan rəsmli beynəlxalq yarışlarda qalib gələnlərin falanların, bunlar üçün bir uğur qapısı varsa, hansı bir universitetlərə ya liqotla qəbul olurlar və yaxud da ki, müsabiqədən kənar qəbul olurlar. İdmanda da bu kimi hallar olsa, yəni həvəsləndirici hallar olsa, düşünürəm ki, o məktəblərdə uşaqların da aktiviteliyi, yəni marağı artacaqdır. Pərim bəy, çox sağ olun. Siz sağ olun. Sağ olun ki, o qonaqlardansınız ki, gəldiniz, məni cahil hiss elətdirdiniz. Və gedirsiniz. Yaxşı mənada bu mən mənfi bir şey kimi baxmıram. Yəni çoxlu yeni bir şeylər öyrəndim mən sizdən. İdmana bu qədər baxmırdım. Bizim gündəlik həyatda, ümumiyyətlə təhsildə də çoxlu bildiyimizi zənn elədiyimiz çox şey var. Amma fərqində deyirik ki, biz onu bilmirik. Mən də məsəl üçün siz danışdıqca baxırsınız, deyirəm, aha, bu mənim üçün yenidir. Pərim bəy növbət sual cavabım, aha, bu da mənim üçün, bu da mənim üçün yenidir. Mənə bir beyin gimnastikası da olmuş oldu buradan. Tamamilə fərqli bir tərəfdən baxa bildim idmana. Ümid edirəm ki, valideynlər və müəllimlər, eləcə təhsil idarəçiləri üçün yeni çoxlu məlumat oldu burada. Çox sağ olun. Siz sağ olun, dəvət etdiniz. Təşəkkür edirəm gəldiyinizə görə. Sağ olun, özünüzə yaxşı baxın. Hərəkətdə qalın və unutmayın ki, bu epizodun ərsəyə gəlməsində bizə dəstəkçi İcma Mərkəzi kömək olub və onlara da təşəkkürümüzü bildiririk. Hələlik özünüzə müğayət olun.